Mən şəhid ailəsiyəm. Yoldaşım Ağayev, Əliqulu, İbrahimoğlu. Torpaqların müdafiəsində şəhid olmuşdu. Biz 10 baş şüflət idik. 2 otaqda yaşayırdıq. Prezidentimiz sağ olsun bizə kömək əlini uzatdı və təmannasız olaraq 2 otaqlı evlə təmin elədi. Həmin evdə indi bir oğlum, 4-3 nəvəm, bir də mən yaşayırıq. Vəziyyətimiz çox pisdir. Mən müəllimə işləmişəm. 40 illik stajım var. Özüm təqaüdçüyəm. Vaxt o yerə çatdı ki, çox əziyyətlər çəkməyə başladıq. Mən işləmirdim, oğlum da sürücü vəzifəsində işləyirdi. Ancaq baxırdıq ki, çətinlik çox pis idi, çox ha, həddindən artıq. Əlacsız qaldım, evi banca qoydum, pul götürdüm və Şadman maşını aldım. Həmin maşınla oğlum sürücülük işini yerinə yetirməklə ailəni dolandırmağa başladım. Nəhayət, evin maşının pulunu ödədim hamısını, amma evin pulunu 20 minini ödəmişəm, 28 min pul götürmüşdüm, 8 mini qalır. Ancaq həmin bu evi mən Zaman Banka qoyub pul götürmüşdüm. Zaman Bank indi mənə məcbur edir ki, sən həmin 22 mini təzdən ödəməlisən. Nəyə görə? Həmin qəbizlər də mənim öz əlimdədir. O qəbizlərinə mən göstərə bilərəm və sizə deyə bilərəm ki, bu pulu mən ödəmişəm. Amma Zaman Bank buna ehtiraz edir. Oğlum maşını sürməklə bərabər ailəni dolandırdı. Amma 3 gündür oğlumun maşını tutuldu. Nəyə görə bilmirəm. Dəfələrlə qayaya getmişik. Dəfələrlə xahiş eləmişik ki, şəhid ailəsiyik, bizim ailəmiz ancaq gözü o maşındadır. Onunla çörək qazanıb ailəni saxlayır. Onu da şəhər qayışı tutub. Onu da şəhər qayışı tutubdur. Nə üçün tutubdu onu? Nəyə görə tutubdu, indi oğlum desin. Şəhərə çıxmışam, amma hamı bütün vəzifələrin maşını işləyə-işləyə, mənim maşınım işləyəməz. Mən şəhid oğluyam axı, yetimam axı, çörək tapanmaram axı, biz yeməməliyik, hamısını bundan yeməlidir. Polkovniki qoyub çiyninə, Rəşədət, babaya dinləminə, babaya, Rəşədət. Şəhər qarşısı rəis mavini, Rəşədət babayıb, aha. Qoyub çiyninə, ki, acdan, şəhidin, cadın, heç nəyini də tanımır. Adını da qoyub ki, dövlət, səbəb dövlət, nə dövlət, dövlətin heç xəbəri yoxdur bundan. Rəşadət babayı sizin maşınınızı şəxsən özü saxladı. Hə, imenini özü apardı, qoydu içəri. Siz getdiniz onun yanına. Şəhid kitabını verdim. Aha, atanızın kitabıdan. Bax, bu da mən şey, yəni ötür gedim, demirsən şəhərə çıxma olma. Gedim, onsuz evimə gedirəm da, səhərə kimi 20 manat pul işləmişəm. Gedirəm evimə, işləyəməmişəm. Dünür ged, məsələn, deyir, keç keçirdilər. Keç? Yox. Mən kimsə gəlir, olmaz şəhərə çıxmaq, yaxşı, çıxmıram. Dünə çıx ged, dərinə gün yollandı, onsuz bütün böyük maşınlar oradadır. Dünə çıx ged, məsələn, bir həftə şəhərə girmə, bir il şəhərə girmə, bunu dünə ötür də, məsələn, mənim çörəmi niyə kəsirsən ki? Mənim evdə 3 dənə uşağım var, 3 dənə bayram günündür. Maaş verim, sənə mənə indi gəlmirsən, mənim maşını qoysan içəri, mənim maşını alıb verim, sənə sən. Sən kimsən ki? Zvaniyalı qoymuşsan, dövlətin adı ilə cəmaatın evini yıxırsan. Səndən bir sənə nə qədər şikayət var? Kimi dindirirsən, səndən danışır. Rəşadət babayın. Haa, kimi dindirirsən, ondan danışır. Onun hərəkətlərindən danışır. Bütün cəmaat qırılıb gedir, hər şey. Belə olmaz ki, yaşayamıram, mən acından öyrəmək, iş tapamıram. Heç olmasa şəhəmiz ailəsinə kim eləsin. İşlər vermişsiniz bac oğluya, bib oğluya, onlar da götürürlər. 5-3 manat verirlər, səlerkasını arsan, hər bir şeyin yeməyəvi çıxırsan, baxırsan ki, yenə də acından ölürsən. Evə gəl pul çatma. Kimlərə müraciət eləmişsiniz? Qala hamıya müraciət. Getdim prezident aparatına, qavuladılar mənə. Prezident aparatına? Qabul şöybəsinə girdim. Dediniz ki, öyə qışqırdı üstümə, gördü söz tapanmır.
telefonuma da ki, sən telefonu deyib, mən telefon söndürən deyən olub, bax, qışqırsan üstümə. Sən kimsən ki, mənim üstümə qışqırsan? Prezident aparatında dedir, şəhid oğluyum. Haa, girəndə birinci onu dedi. Çünki mən bir Azərbaycanda, yəni şəhidinə hörmət qoymayan paqon mən, yəni budur da şəhidini tanımayır, sən paqon gəzirsən, sən kimsən axı? Maşının alınması ilə bağlı başqa kimlərin qəbulunda olmuşsunuz, məsəl üçün şəhid qoymuşsunuz? Bayaq dediniz, Vaqif əsədi. Vaqif müəllim nə dedi? Dedi, mən belə də dedi ki, mən sənin qabağında atan şəhid olub, baş əyirəm, üç dəfə də baş əyirəm, mən sənin qabağında baş əyirəm, özüm də deyəcəyəm, yəni mən kitabı da göstərdim, baxdı da, yəni dedi ki, üç dəfə də dedi, sənin qabağında baş əyirəm, kişi odur. Sən deyirsən, nə, polkonik qoymuşsan, adıb da qoymuşsan, komandiz vat, sən kimsən axı? Batak tutdurasın da, onsuz da tutdurasın mən, cəhənnəmə tutdur, cəhra tutdur. Siz nə demək istəyərdiniz? Kimə müraciət eləmək istəyərdiniz? Mən kimə xalqa, ancaq xalqa. Bu evi də sizə prezident... Prezident, canım. Prezident mənə hədiyə verib ona. Şəhid ailəsi kimi bu iki otaqlı evi... Amma bank da bunu götürüb sizdən pul verib. Mən bankdan pul götürmüşəm. Həmin bu evi prezidentin verdiyi evi bu. Verib, hamı da yazmışıq, hamısına da yazmışıq. Bir yenə də məktub yazdım Mehriban xanıma. Xahiş elədim ki... Mənə kömək əlini uzatsın. Mən axı bu evin 22 minini ödəmişəm. Qəbizlər əlimdədir. Məndən niyə art ələbə pul istəyir? 5 min mənim pulum qalır. 5 mini də mən bir daha evi ödəyərəm. Yoxdur, bir düzəlməli. Kişi kimi iş versin. Bilim ki, orada öz maşınla işləyim. Fəhlətçiliyim elə. İş tapa bilim. Bilim ki, mən o pulu ödəyə bilirəm. Evimə baxın, heç olmasa o pulu ödəm. Mən sığorta ödəyəmirəm. Maşıma sığorta alamıram, cübbə-cübb orada kameralar yazır. Adını da qoyacaqlar ki, cərməsi var. Bu kamera, o cərməsini ödəyə bilsəm, geyib arası vıranda bilərəm ki, sığorta düzəldir də. Mən onu da alamıram. Çətin ya, çox çətin yaşayırıq, həddindən alamıram. Acından ölək. Şəhid ailəsini bu cür əziyyətə salmaq heç düzgün iş deyil. Şəhidin tanımadılar, sıxdılar, mənəz etdi, maşınımı yandırmışdır Aknoyda. Tutdular. Nə vaxt yandırdınız maşınız? 2 il bundan qabaq. Sizinə niyə düşmənçilik eləyir belə qaylar məsələn? Qaylar eləmir, yəni çoxu tam hörmət eləyirlər, yəni aralarında çox kişi var. Bəs kim düşmənçilik? Yəni kişi, mərd oğlanlar var, aralarında çoxdur. Yəni bəziləri namərd çıxır da, amma namərd də çıxanda gələb vəzifədə otururlar, o adamı yandırır. Sən şəhidi tanımırsan, əlilivi tanımırsan, hörmət qoyanmırsan sən. Sən nə vəzifədə oturursan? Sənə vəzifə yaraşmır. Bunun yana çox prezidentin də xəbəri yoxdur. Bilsə, bilsə, sənin kimi adamı ora otuzdurmaz. Bəlkə də dayın güclüdür elə. Kimiz kimi? Nə bilmiş kim? Rəşadət bəy. Hə, Rəşadət bəy. Bəlkə də dayısı güclüdür, dayı işim dəyməz ona, onu deyənlər. Siz sən şəxsən olduz da Rəşadət baba evin özünü görüşdür. Şeydən qaydan nətə qışqırdı qavaladı mənə, elə bir ki... Dediniz şəhid oğluyam, dediniz ona, təqdim eləmişsiniz. Hə, o bilir, təqdim eləmişdim, kitabı göstərmişdim. O kimdir mənə dövlət idarəsindən qavalayır? Mən başa düşmüyorum, Azərbaycanda biz... Düşmən deyilik. Biz, mən... Ərz kimin ər vermişəm. O kişi tam mı, yəni tanıyanlar tanıyır. O kişi yaşasaydı, indi mənim də adımda altında qalın vagenim var idi, mənim də şəraitim var idi, mən də səhər-səhər bal qaymaq yeyirdim. Amma peynir tapıyamıram, hə? Uşağı oxutduğum məktəbə var, uşağı mən oxutduramıram, hə? Mən də kolejizə qoymaq istəyirəm uşağı. Nə bilim, mən də yaşamaq istəyirəm, mən də uşağım rahat çörək tapsın, yesin. No, Azərbaycan alıblar, iş versinlər, gedim işləyim. Onların heç birinin... Ayda pul versinlər, ev yoxdur, çəklər versinlər, işlədiyim qədər pul istəyir. Prezidentin xəbəri yoxdur, yox, o bilsə bir siz neyin, yəni. İnan ki, onları vəzifədən çıxadar, inan ha. Sonda kimlərə nə müraciət eləmək istəyərdiniz? Mehriban Əliyevaya, bir qadın kimi, məni kömək eləsin. Maşının alınması ilə bağlı. Maşın kömək eləsin. Çıxada ona, ailəmi dolandırsın. Yox, iş versin, iş versin. Mən heç istəmirəm ki, işlədiyim pulu versin. Bir dənə iş versin, bir dənə iş versin, işləsin. Apab qardaş oğlusuna verməsin ki, alabını, get onlara maşın yıx, pulun yarısını qoycu və yarısını da payla işləsinlər. Özləri versinlər, mən bilim ki, getdim ödəmə yoluna, getdim banka, işlədiyim
sahib çəkin versin, gen pulumu alın. Birinci əldən ki, mən də yaşaya bilim. Onsuz da belə, yəni hamısını yeyirlər. Taxıl gedir şeyə, öz maşını apar. Biz aparamırıq. Kükkəmi açılır, dəmir gəlir, özləri işləyir. Verimə xanına xayiş edirəm ki, bir dənə iş versin. Öz maşınıma aid 3 maşınım var. Samasvatdır, daş, qum, zibil daşıyan adamım. Düzənməli iş versin, mən də düzənməli yaşayım. Ailəsini dolandırsın. Diplomum var, fizika riyaziyyatı qutarmışam, dövlət universitetini qutarmışam. İstəmirəm, məsbəli, heç nə mən təzdən məlum işləyən deyirəm, təzdən bir şey eləyən deyirəm. Fəaliyyətçiliyimi eləyirəm, diplomumu da istəmirəm. İş istəyirəm, fəaliyyətçiliyimi. Hansı istiqamətdə atan döyüşlərdə şəhid olur? Naxçıvanda, Sədərəkdə. Sədərək döyüşlərində. 92-ci ildə. 92-ci ildə həmin günü Heydər Əliyev, Allah, gəldi yanımıza. Xəstəxanaya gəlmişdi. Gəldi, inanmır, deyil mənim yoldaşım ölür. Çünki o çox döyüşlərdə çox süzahətlər göstərmişdi. Dedi, mən qoymayacam sən öləsə, mən göndərəcəm səni Türkçüyə, Malisiyə. Səhər təyyərə gələcəkdir, Türkiyədən yoldaşımı aparsın, ancaq gecə ikən canını tapışırdı, gedə bilmədi. Bunun əvəzində o birisi xəstələr göndərdi. Amma o inanmırdı. İnanmırdı ki, deydi qulu, sən yaralanmısan, inanmıram sən yaralanmısan. Yəni, siz həyat yoldaşınız xəstəxanada olanda Heydər Əliyev gəldi. Hə, gəldi ora yanına. Xəstəxanada gəldi yanına. Ancaq, nə bilim, çox, çox heyfsiləndi. Düz deyək, oğlu da çox hürmət edir. Oğlu həddindən artıq şəhid ailələrinə çox hürmət edir. Çox xahiş edirəm Mehriban xanımdan, İlham müəllimdən. Çox xahiş edirəm. Mənim bu balamaya bir dənə iş tapın, işləsin. Ailəsində dolandırsın, bu bayram günüdür, bax, öyünləri, bax, baxın, mən bayrama bir dənə bir şey ala bilməmişəm. Maşın qalıb orada, tutublar, qatıblar ora, gedir, qovurlar. Niyə qovurlar, bilmirəm. Özə maşını əzməyib, bir səhlənkar iş görməyibdir. Bir şəhərdə, şəhərə çıxdığına görə, onda işdən qayıdırmış gecə saat, 20 manatlıqda iş görür. İşdən qayıdırdı, tutub atıblar, Vaqif Əsədov, Allah onun ömrünü uzun eləsin. Sağ olsun, ürək-dürək veribdi ki, buraxdıracaq. Ancaq böyün, 3 gündə hələcə bir şey yoxdur. Sizdən çox xayiş edirəm. Mən balamın maşınını bıraxın gəlsin, bu bayram günündə onu xar eləməyin. Ailəsində cüzi miqdarda dolmuş olsa, yemək zat alsın, gətirsin. Çox xahiş edirəm. Mən özümlə təqaüdçüyəm, özüm əməliyyatdan təzə çıxmışam. Heç mənim pulum əməliyyat pullarımdan təmin eləmir. Çox xahiş edirəm. Sağ olun. Sağ olun.